لحظه شه بیر لحظه شه جلسن اگر باشم اسده بیر هدیه وارم دی سنه شای خجسته Üzün dolandırıb xeymələrə sarı Hüseyn əmən. Əgər imkanı olsa, bir ləhzə gələsən, Abbas sözün nədir? Bir ləhzə gər gəlsən, Hüseyn can başım üstə. Bir hədiyə varım deyiz sənə Abbas hediye ne menedi dedi sen gül bağlamışam yareler neçe dezde her sen gülün yok din niyazi güle kardeşim Hüseyin mən yadva salıyam, açdım gözümü, gül yüzü ver, ruz-i biladet. Yani elədim Kəbəyi iman ziyaret, Hüseyin gəl, bağla həman gözlərimi ruz-i şəhadet, ölüyəm Aman ayrılı gelinler Hüseyin Hüseyin Bileysen ne tür gel Hüseyin hemen koymuşam Kollarımı yolda elamet gelezen Koymuşam kollarımı yolda elamet gelesen Hüseyin o elametle gelen vakti de rahat gelesen Ay kardeş